Lənkəranlı məktəblilərin hazırladığı ağıllı çəkmələr maraq doğuran layihələrdən birinə çevrilib. Lənkəran rayonu Boladi kəndi Nahir Axundov adına bir nömrəli tam orta məktəbin şagirdləri əskəri xəbərdarlıq etməklə minadan qoruyan ağıllı ayaqqabılar adlı layihə hazırlayıblar. Layihənin əsas məqsədi mina təhlükəsi olan ərazilərdə hərəkət edən hərbçilərin və mina axtaranların təhlükəsizliyini artırmaqdır. Şagirdlərin hazırladığı sistem ayaqqabının alt hissəsində yerləşdirilən xüsusi mina detektoru prototipi üzərində qurulub. Sistem torpağa tam təmas baş verməzdən əvvəl metal mina ehtimalını müəyyən edərək istifadəçiyə səs, vibrasiya və ya işıq siqnalı ilə xəbərdarlıq edir. Layihəyə dəstək olan məktəbin fizika müəlliminin sözlərinə görə, ayaqqabıda istifadə olunan piezo element addım zamanı yaranan enerjini elektrik enerjisinə çevirərək batareyanın doldurulmasına kömək edir. Bu isə cihazın əlavə enerji mənbəyi olmadan daha uzun müddət işləməsinə imkan yaradır. Qeyd edək ki, layihə Sabahın Alimləri Respublika Layihə müsabiqəsinin 15-ci buraxılışında təqdim olunaraq qızıl medal qazanıb. Bunu düzəltməyimizin də məqsədi odur ki, əskərlərimizin bir əlində ağır mina detektoru, bir əlində ağır silahla döyüşməsi çox çətin olur. Onun üçün də biz hazırladığımız bu kiçik mina detektorunu ayaqqabının alt hissəsinə yerləşdirmək qərarına gəldik. Bizim də məqsədimiz əskərlərin və insanların, hərbiçilərin hər addımını təhlükəsiz etməkdir və bunun üçün də biz əskəri xəbərdarlıq etməklə minadan qoruyan bir detektorlu ağırlı ayaqqabı hazırlamaq qərarına gəldik. Döyüş zamanı əskərin həm diqqətini döyüşə cəlb etməsi, həm də ayağının altını yoxlaması çox çətin olduğundan biz mina detektorunu ayaqqabının alt hissəsinə yerləşdirmişik. Əskər döyüş zamanı ayağını atmamışdan müəyyən məsafə hündürlüyündə metal minanı müəyyən edir. Yəni istəkdən asılı olaraq səslə, titrəşimlə və yaxud işıqla da müəyyən edə bilir.